Nazlı doktor, qaraciyər yağlanması ən çox kimlərdə rast gəlir və özünü necə göstərir? Qaraciyər yağlanması təbii ki, ən çox artıq çəkili insanlarda görülür, obez insanlarda görülür, insulin dirənci olanlarda, şəkərli diabet xəstəliyinin əziyyət çəkənlərdə görülür. Lakin bəzən az çəkili, arıq insanlarda da qaraciyər yağlanması ola bilər. Bu hansı hallarda ola bilər? Müxtəlif dərman preparatlarından istifadə edəndə və yaxud da xəstə çox sürətli çəki verəndə qaraciyər yağlanması baş verə bilər. Qaraciyər yağlanması çox irəli dərəcədə olanda əlamətlər verir. Yəni fibroz irəliləyəndə əlamətlər verir. Öncə olaraq biz qaraciyər yağlanmasından xəbərsiz ola bilirik. Ona görə halsızlıq, iştahsızlıq, ümumi yorğunluq, tez yorulma kimi hallar varsa da mütləq vaxtında həkimə müraciət etmək lazımdır. Bunun da altında qaraciyər yağlanması ola bilər. Qaraciyər yağlanması çox vaxtı qaraciyər testləri yüksəlməsi ilə getmir. Yəni sadəcə hepatoz kimi qalır. Yəni sadə bir yağlanma deyirik, qorxulu bir şey deyil, çəki verməklə düzəlir. Lakin əgər artıq iltihab yaranıbsa da, qaraciyər funksional testlərində yüksəlmə yaranıbsa da mütləq dərhal müalicə başlanmalıdır.